Euzu billahi s-semi'il alim mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Vadrib lehum meselen ashabel qaryeti idca ehel murselun. Sen onlara o zaman elçiler gelmiş şehir sakinlerini misal çek. Demek bildiniz ki Peygamberimiz sallallahu aleyhi ve sellem okumağı yazmağı bilmeyen bir ummidir. Allah Teala ona keçmişdə baş verən hadisələri xəbər verirdi ki, insanlara çatdırsın. Həm insanlara ibrət olsun deyə, örnək olsun deyə və həmçinin də kitab əhli bununla imanların təsdiqləsinlər deyə, yəni iman gətirsinlər deyə bu xəbərlərlə inanaraq. Çünki onlar öz kitablarında və yaxud da öz rivayətlərində bu hadisələri bilirdilər. Quran-ı Kerimdə də bu hadisələr nazil olduqca onlar nədir? Ya inatkarlıq göstərib bilərəkdən inkar edirdilər, ya da bəzilərdə iman gətirirdilər. Ona görə Allah Taala buyurur ki, sən onlara o zaman elçilər gəlmiş, yəni peyğəmbərlər göndərilmiş şəhər sakinlərini misal çək. Yəni həmin o məmləkəti, o vilayəti misal çək ki, biz ora elçilər göndərmişdik. İd ərsəlnə iləyhümüsneyni fəkəzzəbuhumə fəəzzəznə bithəlisin fəqalu innə iləykum mursəlin. O zaman onlara iki nəfər elçi göndərdik. Lakin onlar ikisini də yalancı saydılar. Biz də elçilərimizi üçüncüsü ilə qüvvətləndirdik. Bu elçilər həqiqətən biz sizə göndərilmiş elçilərik, dedilər. Demək, Allah Taala bəzən peyğəmbərlərinə peyğəmbərlərlə dəstək olub, bəzən isə peyğəmbərlərinə havarilərlə, sahabələrlə, dostlarla, silahdaşlarla yardımcı olub. Burada Allah Taala göndərdiyi iki peyğəmbərə üçüncü peyğəmbərlə dəstək olur. O zaman ki, onlar ilk göndərilmiş iki peyğəmbəri təksib edirlər. Onlar yalancı sayırlar, Allah Taala üçüncü peyğəmbərlə neyinir? Onları gücləndirir, qüvvətləndirir, onların hüccətini, dəlilini və onların birin digərinə şahid tutaraq. Yəni ki, bu nə oldu? Biri yalancı oldu, ikisi yalancı oldu, üçü yalancı oldu. Elə hamısı yalancı oldu. Mümkün deyil, ələ xüsusda doğru xəbərlər gətirirlər, insanları zülmətdən nura çıxardırlar, onlara möcüzələr göstərirlər. Onların cavabı nə oldu? Onlar deyəndə ki, biz sizə göndərilmiş elçilərik. Qalu mə əntum illə bəşərum mislunə. Onlar isə belə dedilər, siz də sadəcə bizim kimi bir bəşərsiniz. Siz də sadəcə bizim kimi bir bəşərsiniz. وَمَا أَنْزَلَ الرَّحْمَانُ مِنْ شَيْءٍ اِنْ أَنْتُمْ اِلَّا تَكْذِبُونَ Rəhman heç bir şey göndərməmişdir. Siz sadəcə yalan danışan birilərisiniz. Demək, onlar, peyğəmbərlər, baxmayaraq ki, üç nəfər gəldilər onlara və biri digərini təsdiqlədi, onlarca bunun müqavimində dedilər ki, Rəhman heç bir şey nazil etməmişdir. Siz isə sadəcə bizi aldadırsınız. Qalu rabbuna ya'lamu inna ileykum la mursalun. Onlar dedilər ki, Rəbbimiz bilir ki, biz sizə göndərilmiş elçilərik. Yəni Rəbbimizin bilməsi yetər. Allah şahiddir ki, biz sizə göndərilmiş elçilərik. Və ma aleyna illa al-balaghul mubin. Bizim üzərimizə düşən sadəcə və sadəcə Allahın əmrlərini sizə çatdırmaqdır. Allahın ayətlərini sizə oxuyub onu çatdırmaqdır. Demək, İnsanlar çox nankordur həqiqətən də. Əgər onlara bir güclü, qüvvətli biri gəlib, onların idarəçiliyin əlinə alsaydı, onlar ona yaltaqlanardılar. Həmin o güc və qüvvət sahibi bunlardan mal dövlət alıb, əllərindəki şeyləri qəsb eləyir, bunlar isə onun üzünə tərifləyərdilər. Lakin Allah Taala bunlara zülmətdən nura çıxan elçilər, peyğəmbərlər göndərib, bunlar isə neynirlər? Onu təksib edib, yalancı sayırlar, iman gətirmirlər. Hansı ki, onlara başqa bir güclü, rəhbərli yeriyən, onları əsalətində saxlayan, onlardan alır, peyğəmbərlər isə onlara verir. Yenə də insan görür, nə qədər nadandır ki, peyğəmbərləri yalan sayır. Qalu innə tətayyarnə bikum. Bizim vəsfimiz ancaq vəhy yolunu sizə aşkar bir şəkildə təbliğ etməkdir. Onlar da onun müqabilində dedilər ki, biz sizdə bəd əlamət gördük.
Yəni sizdə uğursuzluq görürük. Sizin gəlişinizdə heç bir xeyir yoxdur. Lə illəm təntəhu lənərcümənnəkum və ləyəməssənnəkum minnə əzəbun əlim. Əgər dəvətinizə son qoymasanız, sizi mütləq daşqalaq edəcəyik və bizdən sizə mütləq ağrılı acılı bir əzab toxunacaqdır. İndi isə artıq nə edirlər? Peyğəmbərləri hədələyirlər. Onlar daşqalaq edib qovmaqla, o yurd yuvalarından çıxartmaqla. Əgər o dəvətinizdən əl çəkməsəniz, dəvət edir Peyğəmbər onlara nə istəyir ki? Deyir, gətirin mənə verin, ya gəlin mən sizin rəhbəriniz olum. Nə istəyir ki onlardan? Deyir ki, gedin Allaha ibadət edin. Heç bir haqqa çağıran demir ki, gəl mənə nəsə elə. Deyir ki, ged Rəbbinə ibadət edin. Ged namusunu qoru, şərəfini qoru, əxlaqını qoru, iffətini qoru, malını, dövlətini qoru. Demir də malını, dövlətini gətir mənə ver. Deyir, israf etməyin, israf edənlər şeytanın qardaşlardır. Yəni, sənə deyir, hər şey sənin üçün istəyir. Səndən heç nə istəmir. Səndən istəyəndə də alır, sənin kimisi başqasına verir. Əgər sən zəngin birisənsə, sənin zəkatını alıb başqa sənin qohumuna, qardaşına, dostuna, qonşuna verir. Başqa Allah və onun peyğəmbərləri, elçiləri bizdən heç vaxt heç bir şey istəmiyorlar. Sadəcə insanlar nankordur. Peyğəmbərlər onlara nə cavab verdi? Qalu ta'irukum ma'akum ə'in zukkirtum bəl əntum qavmum musrifun. Elçilər dedilər, sizin uğursuzluğunuz öz ucbatınızdandır. Məgər sizə edilən öyüd nəsiyyəti bəd əlamət sayırsınız, doğrusu siz ədhəddi aşmış bir millətsiniz. Yəni, bunları peyğəmbərlər haqqa çağırır, hidayətə çağırır. Bunlar isə deyirlər ki, siz ancaq uğursuzluq gətirdiniz. Bunlar dedir ki, uğursuzluq bədbinlisin özünüzdədir. Yəni, Allaha asi olmağınızdadır, peyğəmbərləri təksib eləməyinizdədir. İlla ki, biz nə uğursuz bədbinliyi gətirdik ki? وَجَاءَ مِنْ أَقْصَى الْمَد۪ينَةُ رَجُلٌ يَسْعَى قَالَ يَا قَوْمِ اتَّبِعُ الْمُرْسَلِينَ Şəhərin kənarından bir kişi qaça-qaça gəlib dedi, ay cəmaat, elçilərin ardınca gedin. Demək, Allah Teala sonra bu üç peyğəmbəri başqa bir kişi ilə gücləndirib onları dəstəklədi. O kişi şəhərin kənarından qaçaraq gəlib öz qövmünə dedi ki, ey bədbaxt insanlar, bu elçiləri təksib eləməyin, əksinə bunlara tabi olun, bunları təsdiq eləyin, doğrulayın. İttəbi'u mən lə yəsəlikum əcran və hum muhtədun. Əksinə, sizdən heç bir mükafat istəməyən, özləri də doğru yolda olan şəxslərin ardınca gedin. Yəni, bunları niyə təksib eləyirsiniz ki? Bunlar sizdən heç bir şey istəmirlər. Onlara tabi olun, onların ardınca gedir. وَمَا لِيَ لَا أَعْبُدُ الَّذِي فَتَرَنِ وَإِلَيْهِ تُرْجَعُونَ Mənə nə olub ki, məni yaradana və huzuruna qaytarılacağımız Allaha ibadət etməyim. Yəni, həqiqətən də, yəni, ağılla da, yəni, nə olub ki, bəyəxdə mən nə məcbur edir ki, mən məni yaradana, yoxdan məni yaradana ibadət etməyim. Hansı ki, mən də, siz də hamımız sonunda onun huzuruna qaytarılacaq. أَتَّخِذُ مِنْ دُونِهِ آلِهَةً إِنْ يُرِدْنَ الرَّحْمَنُ بِضُرٍّ لَنْ تُغْنِ عَنِّي شَفَاعَتُهُمْ شَيْئًا وَلَا يُنْقِذُونَ Mən heç ondan başqa məbudlar qəbul edərəmmi? Əgər mərhəmətli olan Allah mənə bir zərər yetirmək istəsə, onların şəfaəti mənə heç bir fayda verməz və onlar məni xilas edə də bilməzlər. Artıq onlara sübut eləmək istəyir. Ki, yəni, Allah əgər, mən niyə görə Allaha ibadət eləməyim, ona iman gətirməyim, bəxt da başqaların ona şərik qoşum, ortaq qoşum. Hansı ki, əgər rəhmandan mənə bir zərər toxunsa, onun qarşısını sizin o bütləriniz ala bilməz. Bəxt da rəhmandan mənə onun əksi olaraq deyək, rəhmandan mənə hər hansı bir xeyir gəlsə, onun da qarşısını sizin bütləriniz ala bilməz. İndi elə isə mən niyə görə Rəbbimə ibadət eləməyim, o rəhman olan Allaha ibadət etməyim. İnni izən ləfi dalalim mubin. Əgər mən belə etsəm, yəni sizin kimi etsəm, onda həqiqətən də mən zəlalət içində olaram. Həqiqətən də zəlalət içində olaram. İnni əməntu bi rabbikum fəsməun. Həqiqətən də mən sizin Rəbbinizə iman gətirmişəm və mənə diqqətlə qulaq asın.
Qeyləd xulil cənnə. Ona deyildi ki, cənnətə daxil ol. Qalə yə leytə qavmin yələmun. O isə deyir ki, kaş ki, mənim qövmüm bilərdi. Demək, həmin kişi dünyasını dəyişir və cənnətə daxil olur. Və cənnətdə ona verilən mükafatları, nimətləri görür və deyir ki, kaş ki, qovmun bilərdi. Görün, subhanallah, yəni insanı hətta rivayətlərdə gəlir ki, deyəsək, onu əziyyət verib öldürürlər. Onu öldürürlər, məhv eləyirlər. O isə yenə də qovmunə qarşı şəfqətlidir. Və bu, peyğəmbərlərin və dəvətçilərin qəlbində olan bir rəhmətdir, şəfqətdir və əxlaqdır. Yenə deyir ki, kaş ki, qovmun bunu bilərdi. Bimə qafar ali Rabbi və cəaləni minəl mukramin. Rəbbim mənə necə bağışladı və mənə hansı bir şəkildə ikram etdi. Kəşk ki, onlar bunu bilərdilər. Kəşk ki, onlar bunu görərdilər. Lakin bunu görmək üçün möminlərin qəlbində olan qeybə iman yəqinliyi yetərlidir. Möminləri peyğəmbərlərdən xəbər gələndə deyərdilər ki, səmi'nə və ətanə. Eşitdik və itayət etdik. Əslində görməyə ehtiyac yoxdur. Lakin o insan deyir ki, kaş ki bunlar görər. Çünki niyə görə? Onların bəsirət gözü yoxdur. Onların sadəcə təpələrində olan iki gözdür ki, o göz də əslində kör sayılır. Əgər bu boyda böyük ayətləri, nimətləri görmürsə. Deyir ki, kaş ki gövmüm bunu görər. Yəni, görərdik ki, Rəbbim məni necə bağışladı, necə mənə ikram etdi, mənə hansı məqamı verdi, hansı nimətləri, hansı ki cənnət nimətləri, tükənməz nimətlərdir, sonu yoxdur. Və o qısaca Yasin surəsində keçən həmin o iki elçi üçüncüsü ilə gücləndirən və həmin o salih kişinin qissəsi idi. Və çox əfsuslar olsa ki, biz həmçə Yasin surəsini yaz məclislərində eşidirik. Lakin içində görün necə İbrətamiz, hələ cəmi bir səhifəsində keçən nə qədər böyük, əzəmətli bir hadisədir ki, hələ biz onu maksimum qısa çatdırmağa çalışdıq. Və Allah subhanətə Allah bizləri eşidib, faydalanan və dinləyib ən doğrusuna tabi olan kəslərdən etsin. Və ən doğrusunu Allah bilir və əxru dəvanə ənilhamdülilləhi Rabbil ələmin və salatu və səlamu alə nəbiyyina Muhammedin və alə əlihi və sahbihi əcməin.